Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. İtibarlı mənbələrdən daxil olan məlumatlara əsasən son günlərdə Ermənistan Silahlı Qüvvələrinin aktiv şəkildə Qarabağdakı Rusiya sülh məramlarının məsuliyyəti zonasına yerləşdirilməsi həyata keçirilir. Bu barədə Kalibr layihəsinin YouTube səhifəsində yayımlanan növbəti sujetdə bildirilir. Məlumata əsasən Ermənistan 12 KAMAZ, 3 Ural və digər yük maşınları ilə şəxsi heyəti qeyd olunan ərazilərə daşıyır. Bununla yanaşı mülki geyimli hərbiçilərin minik avtomobillərində Qarabağa yerləşdirilməsi də həyata keçirilir deyə video materialda qeyd olunur.